siyasete ilk qədəm qoyan çağlar, 13 yaşından silah gəzdirir. Münaqişələr qızışandan sonra böyük bir ordu başına yığışdı. O şücayət, əfsanəvi qəhrəmandır. Bu insan haqqında nələr danışdı. Fərzəliyev Məmmədyar, deməli Evzılar kəndində anadan olub, Kəbirli kəndində yaşayıb, boya başa çatıb və Kəbirli kəndində də dəfin olunubdu. Sizin də yaddaşlarınıza əfsanəvi qəhrəman. Əfsanəvi qəhrəman bizim hərbi hissədə kəşfiyyatın komandiri olub. Mən özüm şəxsən Məhəmməd Yərəmin o axırıncı 15 avqust 92-ci il döyüşlərində gecə döyüşlərində vuruldu. Səhər 16-sı kəşfiyyata biz girəndə miniyəm biz düşmüşük 5 nəfər. Yəni Məhəmməd Yərəmin haqqında Xocavənd rayonunda, Xocavənd rayonu uğrunda gedən döyüşlərdə 15-i başlayan döyüşümüz 18-i qutardı. Bayaq tədbirin açılışında gördüm, Ağsaqqal haqqında danışdınız. Bəli, bu günlərim bu ziyarətgahda bilirsiniz, Məmmətyar əmi deyirik, biz elə o öz dilimizdə də deyək. Məmmətyar əmi dəfini məzarı böyründə bu ordunu görürsünüz. Bu onun təbliğatı nəticəsindədir ki, bu gənclər vətənpərvərlik hissini oradan götürdü. Bu öz ölümü ilə bu kəndi vətənpərvər elədi. Ona görə də bugün onun sırasında 29 oğlan belə deyək də şəhadətə qovuşubdu. Azərbaycanın nümunəvi olanlar olubdu. Eləcə də bizim kəndin. Bizim də üzərimizə, biz qazilərin də üzərinə düşən odur ki, başda Məmməd Yərəmin olmaqla bütün müşahidlərimizi təbliğ eləyək gələcək nəsilə və bunların qəlblərdə əbədi yaşamasının ən vacib, önəmli təbliğatçıları biz olmalıyıq və bizik. Allah sizlərə ömür versin. Çox sağ olun qardaşlar. Allah sizi də var eləsin ki, əziyyət çəkirsiniz. Bu da bir böyük təbliğatdır. Ən vacib təbliğat sizlərdəndir. Bunları işıqlandırma, xalqa çatdırma, Allah sizi var eləsin.